1988-ci il fevralın sonunda Sumqayıtda törədilən qanlı hadisələr Azərbaycana qarşı öncədən düşünülən və planlaşdırılan təxribat idi. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Twitter-dəki səhifəsində Ermənistan Xarici İşlər Nazirliyinin Sumqayıt hadisələri ilə bağlı bəyanatına cavab verərkən belə deyib: "Naziriyənin rəsmisi hadisə zamanı 6 Azərbaycanlının qətlə yetirildiyini, 3 erməni qadına təcavüz ediyən və Azərbaycanlıları qətlə yetirən şəxsin Eduard Qriqaryan olduğu" onu qarşı tərəfə xatırladıb. Ermənistan Xarici İşlər Nazirliyinə xatırladırıb ki, Azərbaycan Respublikası beynəlxalq səviyyədə tanınmış suveren ərazisinin bir hissəsində Ermənistanın onilliklər boyu davam edən hərbi işğalına son qoyub və ərazi bütövlüyünü təmin edib. İşğal faktorunun aradan qaldırılması ilə hazırda bölgədə yaranan yeni əməkdaşlıq və sülh quruculuğu imkanlarından faydalanmaq əvəzinə yalan və əsassız düşmənçiliyi təşviq edən bəyanatların verilməsi Ermənistanın əsl niyyətini nümayiş etdirir. Nə qədər ki Ermənistan hakimiyyəti yalan üzərində qurulan barışmaz mövqe nümayiş etdirəcək, təəssüf ki, bir o qədər erməli xalqı sülh və rifahdan məhrum olacaq. 34 il əvvəl, fevralın 27-sindən 28-inə keçən gecə Sumqayıtda törədilən iqtishaçlar, SSR Dövlət Təhlükəsizlik Komitəsinin erməni millətçiləri ilə birgə Azərbaycana qarşı təşkil etdiyi və həyata keçirdiyi təxribatların tərkib hissəsi idi. Həmin gün 32 nəfər öldürülüb. Onlardan 26-sı erməni, 6-sı azərbaycanlı idi. Ermənlərin bilavasitə iştirakı ilə 400 nəfər xəsarət alıb, 200 mənzil talan olunub, 50 mədəni məişət obyekti məhv edilib, 40-dan çox avtomobil yararsız hala salınıb. Ermənlərin Sumqayıtda hədəf aldıqları soydaşları isə Erməni terror fondlarına pul keçirməkdən imtina edənlər idi. Aparılan tədbirlər göstərib ki, o zaman üçün Ermənistan terror siyasət təşkilatları, Ermənistan istisardakı müxtəlif qurumlar, o cümlədən Erməni kilsəsi Ümummilli məqsədlər naminə, Ümum Erməni işi naminə e, Bakı və Sumqayıt ermənilərinin hansı ki bu ermənilərin bir qismi onların terror siyasəti fəaliyyətlərini maliyyələşdirmirdilər. Onların qurban veriləcəyi ilə bağlı belə gizli danışıqlar zamanı müxtəlif fikirlər səsləndirilib. Sumqayıtda törədilən hadisələr də məhz bu cür təxribatçı fəaliyyətlərin bir hissəsi olur. SCR Dövlət Təhlükəsizlik Komitəsinin erməni millətçiləri bu ssenari ilə guya ermənlərin əzildiyini, hüquqlarının tapdalandığı barədə fikir formalaşdırmağa çalışırdı. Həmçinin Azərbaycanlılara qarşı həyata keçiriləcək soyqırım, separatçılıq və işğalçılıq siyasətinin əsası qoyulurdu. 3-cü mikrofonda istəyən Lavla Lalayan vardı, pasportu stolududu. O e, deməli bu siyahının hamısını Eduard Qriqoriyana o vermişdi. Eduard Grigoryan bilir disi ki, kim kurum səmiyatından imtina eliyibdi. Zeynəlavdin qəsəbəsindəki məktəbdə işlədim. Burdakı hərbi istanın ətrafını fevralın 13-sindən gətirib tap, yığılmışlar, əsgərlər, dubinkalılar falanlar sözsüzcə ayın 22-sindən 23-ündən belə mitinqlər başdırdı. Sumqayıt şəhəri təsadüfən seçilməmişdi. Həmin ərafədə Ermənistandan zorla çıxarılan 41 mindən artıq Azərbaycan türklərinin əksəriyyəti Məz-Sumqayıtda məskunlaşmışdı. Yəni Ermənlərin Qərbi Azərbaycanə yerləşdirilməsi təmin edilməli idi. Digər tərəfdən SSR dövründə foto-video çəkilişə xüsusi nəzarət və senzura tətbiq olunmasına baxmayaraq, hadisələrin əvvəlcədən binaların damına quraşdırılmış avadanlıqlarla foto-video çəkilişi aparılmışdı. Daha sonra SSR ərazisindən çıxarılaraq Erməni lobbi təşkilatları vasitəsilə anti-Azərbaycan kampaniyasının tərkib hissəsi kimi yayılmışdır. Ermenistanda qalan sonuncu 200 minlərdən çox soydaşımızı oradan qovmaq üçün növbəti hilə idi. Və bu bildiyiniz kimi Sumqayıtda baş verən 27-sindən 28-inə keçən gecə baş verən hadisələr bir anın içində bütün dünya mediada işıqlandırıldı. Bu əlbəttə qabaqcadan planlaşdırılmışdı. O vaxtı yadımda da 45-ci məhəllədə bir evdə bir qapını döyüblər, sındırıb var içəri giriblər erməni qoşlular deyib ki burada erməni yaşamır. Ciahayə baxıblar deyib görülür ha deyir burada olmalıdı. Deməli bu adamlar əvvəldən hazırlanmış. Onlar ünvanə gedirdilər. Həmin adamları öldürürdülər. Mən o vaxt şəhər səhiyyə şöbəsinin müdiri idim. Gətirilənlərin onların hamısının aldığı zədə eynidir. Baş tərəfindən küt alətlə vurulmuşdur. Hadisələrin səbəbkarı yürüüşə başçılıq edən, şəxsən 6 nəfəri öldürən və erməni millətindən olan 3 qadına təcavüz edən şəxs milliyyətcə erməni olan Edvard Qriqaryan olub və onun barəsində Sumqayıtda yaşayan ermənilərin çoxsaylı şahid ifadələri toplanıb. Məhkəmənin qərarı ilə 12 il azadlıqdan məhrum edilən Griqaryan cəzasını çəkmək üçün Ermənistan'a köçürülüb və daha sonradan azadlığa buraxılıb. Digər təqsirləndirilən şəxs, Azərbaycanlı Əhməd Əhmədovsa, Moskvada keçirilmiş məhkəmənin hökmü ilə güllələnməyə məhkum edilib və hökm icra olunub.